Konağımız ise şair, publisist, Azərbaycan Yaşlılar Birliyinin üzvü, Mirvari Dilbazi Poeziya Məclisi İctimai Birliyinin sədri, eyni zamanda Kəlağay Müzeyinin direktoru Güllü Tamarlıdır. Güllü xan, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun Güllü xan, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, xoş gördük sizləri. Kimlər qoyub insanlığa halal can? Haq mərifət, yanan ürək, saf vicdan. Ürəkdən söylərəm, eşitsin cahan. Sizə salam olsun Güllü Eldardan, tamaşaçılara salam olsun səhər çağından. Güneyli Güzeyli Azərbaycanımızı salamlayıram. Azərbaycanımızda sazlı sözlü Kəlağayı günləri keçirilir və Naxçıvandan başladıq, Qazaqda tamamladıq. O qədər mühtəşəm oldu, o qədər könlü dolu qayıtdım, o qədər sevindim ki, zəhmətimiz bar verdi, bəhrə gətirdi. Çox gözəl, çox gözəl. Çətinliklərimiz çox oldu. Sizə təşəkkür edirəm ki, elə bax buradan, bu məkandan, noyabr 1-də mənə uğur dilədiniz. Bəli, bəli. Getdim Naxçıvana və çox sağ olun ki, elə sizin o diləklərinizlə, dualarınızla da uğurlarımıza uğurlar calandı. Biz sizi yola salmışdıq, biz də sizi qarşıladıq və elə tədbirlər necə baş tutdu, hansı təsiratlarla qayıtmışsınız bölgəmizdə bu milli sərvətimizə, eyni zamanda zərif ipək üzərində yaşanan tariximizə necə dəyər verirlər? Bax, bu barədə sizdən eşidək. Rəşad bəy, Sevinç xanım, inanırsınız. Səbinə xanım. Səbinə xanım, özür istəyirəm. Elə sevinç deyəcəkdim, ona görə çaşdım. Sevincli xanım. Sevincli xanım, ama Səbinə xanım. Bu tək mənim sevincim olmadı. Mən deyərdim ki, bütün Azərbaycanımızın sevinci oldu. Xatirələr dilə gəldi, xatirələr çözələndi. Sandıqda qalan kəlağayları bir bayram abı havasıyla örtdülər, gəldilər ki, bayramlarımız çoxdur. Tək sentyabrda 8 noyabr zəfər bayramımız, 9 noyabr bayraq bayramımız, 17 noyabr milli dirçəliş günümüz, 12 noyabr konstitusiya günümüz, və bu bayramlar içində bir bayramımız, 26 noyabr Azərbaycan Kəlağayısı günü. Anaların, nənələrin, qızlarımızın, gəlinlərimizin abı, isməti, yaraşığı hamısı bir arada o qədər gözəldir ki, deməli Naxçıvanda Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirinin aparat rəhbəri bizi Piri Nağıyev çox gözəl qarşıladı. Özü gəldi tədbirdə iştirak elədi. Sonra döndük Tovuza, Gəncəyə, Naftalana, Şəkiyə, Şamaxıya, İsmailıya, Sumqayıt və sonda Qazaqda çox möhtəşəm oldu. Qazaq nəyə görə? Mənim baba nənə yurdumdur. Mən ilk Kəlağayı elə orada nənəmdə görmüşəm. Qara zurnada inanın Allaha Kəlağaylı xanımlar səhnəyə çıxır. Güllü xanım, təsiratlarınız boldu, görürəm, elə o eyfəriyyədəsiniz, hələ qəlbinizdə, ruhunuzda o var. Amma burada çox gözəl, bax, ipək baramalarımız var, bax, ipək hazırlanma prosesi. Bunlardan biraz bəhs edin, tamaşaçılarımız görsün. Emalatxanalarda da mən, Rəşad Məllim, Səbinə xanım, mən emalatxanada da uğram, haradakı Kəlağaylar istehsal olunur və oradan bunları mənə verirlər ki, göstərmək üçün. Bax, bu baramadır, və ondan barama qidalanır. Görün, dünyanın bir işinə bir baxın ki, Allahın möcüzəsidir. Barama orada məhv olur. Elə bir həyatın gözəlliyin qarşısında sanki. Bəli, gözəlliyin qarşısında məhv olur və ondan bax bu iplər əmələ gəlir, zərif iplər. Siz inanırsınız, bax bu bir, orada mən indi ustanın dediyini deyirəm da, bax bunun bir dənə ilmə, 10 dənə baramadan 10 ilmə alınır və bu olur bir tel sap. O, həmin o bir tel sap, bax, odur. Görün, necə zəhmətli. Təsəvvür edin, ondan sonra da 10 baramadan o birisi alınır. O necə toxuculuqda əriş arxac olur. Və bu, deməli, min illərin aydan arı sudan duru yaddaş borxçasında əriş arxac olalar. İlmələnə, ilmələnə, düymələnə, düymələnə, güllənə, güllənə, naxşlana, naxşlana bugünümüzə qədər gəlib çatır. Ancaq bunu danmamalıyıq, mənim əzlərim. Az qala unudulmuşdu. Biraz Evropaya meyilli idi. Başqa baş örpəklərindən istifadə edirdi. Mən sizdən bir şeir istəyəcəkdim. Amma elə nəql edirsiniz, elə qafiyələrlə onu misralara düzürsünüz ki, valla şeirə ehtiyac olmur. Çünki elə söylədiklərinizdə bir qafiyə var, bir temp var. O sözləri bugünümüzə aid etmək olmaz, hansı ki unudulmuşdur. Yox, bir məqamda unudulmuşdur, onu danmaq olmaz. Və bizim təbliğatımız nəticəsində çox gözəl nəticələr verdi. Kəlağaydan istifadə edirlər. Ona görə ki, Kəlağayımız ulu nənəmizin nənəsindən gəlibdir. Ulu babamızın babasına öz ömür gün yoldaşına hədiyə verdiyi yaraşıq və gözəllik mücəssəməsidir. Sədaqət, ismət, simvaldır. Dədəm Qorqudun
babamı çiçəyə hədiyə etdiyi, cehiz verdiyi ipək yaylıqdır. Bunları biz necə unuda bilərik? Biz bunları bugünümüzə gətirib və boynumuzun, elə sizin də, sizin də, mənim də, hər birimizin Azərbaycan vətəndaşının borcudur ki, biz bu milli sərvətimizi, milli dəyərlərimizi qoruyaq. İlk öncə neyin eləməliyik? Özümüzü istifadə eləməliyik. Bugün mən bir yaraşıq kimi başımı örtürəm. Ancaq belə gənclər belə istifadə etsinlər. Əsas odur ki, elə naxışları görünür milli ornamentlər, bizim o... Bax, bu kəlağayını qadınlar istifadə edir, ancaq bunu istehsalını bizim kişilər edir. Bax, onların, Azərbaycan kişilərinin ürəklərinin hərarəti çöküb bura. Sevgi ilə hazırlanır. Çox gözəl nəqliyyəniz. Abbas Əli Talıbov var, İsmailinin Basqal kəndindən. Bəli, bəli, eşitmişik onun haqqında. Bəli, bəli, çox belə peşəkar, mən deyərdim ki, birinci ustadı. Onun əl işləri o qədər gözəldir ki, o qədər məhəbbətlə işləyir. Biz ora emalatxanaya girəndə deyirik, ilahi, burada necə çətinliklə əmələ gəlir, yəni bu kəlağaya baha demək olmaz. Ona görə ki, min zəhmət var. Bəli, bəli. Özə sizə bir söz deyim ki, Güllü xanım danışır, ağız dolusu, könül xoşluğu ilə danışır, böyük fəxarət hissi ilə danışır. Mən də əlavə edeyim ki, bilmirəm, keçən dəfədən bildiniz ya yox, bir daha qeyd edirik. Burada çox qədim kəlağaylarımız da var. Hansı ki, qərinələrin, əsrlərin sınaqlarından keçmiş kəlağaylarımız var. Səbinə elə bir ki, bugünün tap tazəsidir. Bəli, Səbinə xanım, bax inanırsınız, bax bu kəlağayının bəlkə 2 əsrdən çox yaşı var. Dəqiq. Bəli, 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 bunu deməli, mənə kim veribdir, rənginə bir baxın, hələ belə baxırsınız, nə qədər rəngi geçsə də, nə qədər haradasa, nə olsa da gözəlliyini itirmir. Mən bunu bərpa eləmişəm, bunların burası elə bil, biraz xarab olmuşdur, bəli. Mən bunu indi muzey olaraq, Kəlağayı muzeyi, bunu qorumuşam, bunu dərzi yaparmışam, qəşək fikir ki, nə də ki, uzun ömürlü olsun. Şeir istədiniz. Buyurun. Bini binlət olan dinəmdən gəlib. Bağlı çiçək kimi sənəmdən gəlib, nənələr nənəsi nənəmdən gəlib, verər bizə hər murazı kəlağay. Gür saçlara bir çəklərə yaraşır, gözəllərə göy çəklərə yaraşır, hər gülüzə yanaqlara yaraşır, artırar qəmzəni nazik kəlağay. İpəkdəndir sevincimin naxışı, abırı, həyanı saxlar nə yaxşı, hər ilməsi bir sevgili baxışı, hər gül üzdə açar yazı kəlağay. Güzgülənər, xınalanar qız gəlin, bulaq üstə oyalanar qız gəlin, sığallanar, sonalanar qız gəlin, sevgiyə kökləyər sözü kəlağay. Hər butası bir möhürdür, bir xaldır, dəyərinə dəyər verən mahaldır, güllü bir taç kimi başına saldı. Çünki gözəlliyin özü kəlağay, sevgiyə kökləyər sazı kəlağay, hər kəsin söhbəti sözü kəlağay. Mən elə bugün 26 noyabr Azərbaycan kəlağayısı münasibəti ilə bütün Azərbaycan nənələrini, Azərbaycan analarını, Azərbaycanımızın qız gəlinlərini təbrik edirəm və deyirəm ki, 26 noyabr Azərbaycan kəlağayısı günündə qadınlarımızın hədiyəsi kəlağay olsun və hər bir xanımın yaşından asılı olmayaraq bir kəlağayısı olsun. Kəlağayınıza nənələriniz nəqri var. Ən azından deyirəm. Siz inanırsınız, incə tədbir öncə bizim operatorlardan hansıydısa, elə kəlağayını götürdü, dedi, bunda nənələrin nəqri var. Doğrudan da, bax, bu kəlağayımızda nənələrimizin ətri, analarımızın sədaqəti, qız gəlinlərimizin məhəbbəti, isməti, sevgisi. Yəni, bu kəlağaydan o qədər doludurlar. Sadəcə bilirsiniz necədir? Elə bir başlamaq lazımdır. Elə hər kimi dindirsən, kəlağay haqqında nəsə deməyi hazırdır. Biz bu bölgələrdə olanda o qədər maraqlı... Necə, hə, doğrudan onu bir gəl danışaq. Qız gəlinlər dediniz, yaş mövzusuna toxundunuz. Gənclər, orta nəsəli, bir əsr nisbətən yaşlı nəsəli. Təbii ki, onlar aydındır. Bu gənclər necə qarşılayırdılar? Gənclər çox gözəl qarşılır. Dünən biz Azərbaycan Dövlət Pedagoji Universitetində tələbələrdən görüş keçirdik. Elə bax bu kəlağay haqqında. İnanırsınız. Gənclər o qədər sevincli idilər ki, o qədər belə flash mob hazırlamışdılar, bəli, özləri bayrama bu havasında, bəli, 26 noyabr gününə artıq onlar öz tövbələrini verdilər, oğlanlar da sual verdilər ki, bizə, yəni bu kəlağayı nə deməkdir, biz sual cavab elədik, şair Səadət Bütoy ilə bizi dəvət eləmişlər, çox möhtəşəm oldu. Zərifə Əliyeva adına uşaq baxçasının körpələri, fidanları gəlmişdi.
Təsəvvür edin, onlara müəllimləri danışır. Dilləri 5 yaşdadırlar. Hamısı deyir kəlağayı, kəlağayı. Bürünürlər kəlağaya, belə şəkil çəkdirdilər. İndi bugün Tahir Bağırovadın 59 sayılı məktəbin şagirdləri gələcəkdir. Muzeyə gəlirlər, bizi çağırırlar. Yəni sazlı, sözlü kəlağayı günləri Azərbaycanın bürüyüktür. Yəni kəlağayımız bayram abı havasındadır. Yeri gəlmişkən, elə sözünüzə qüvvət, 26 noyabr tarixində beynəlxalq Muğam mərkəzində Kəlağayı günü təntənəli şəkildə qeyd olunacaq. Hər birinizi ora dəvət edirik və təbii ki, bu sirli, sehirli aləmə siz də qərq olacaqsınız. Səbinə xanım, gəlin unutmayaq, yeri gəlmişkən mən Azərbaycan Respublikası Mədəniyyət Nazirinə təşəkkürüm bildirirəm ki, bizə dəstək oldu və biz sazlı sözlü Kəlağayı günlərini belə geniş miqyasda könlümüzcə qeyd etdik. Təşəkkür edirik sizə. Sizə qoşuluruq, bu tədbiri ortaya ərsəyə gətirənlərə minnətdarlığımızı bildiririk. Sizə təşəkkürlərimizi bildiririk, uğurlar arzuluyuruq sizə, Güllü xanım, minnətdarıq. Və sonda bir daha xatırlada qonağımız. Bəli, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Mirvarid Dilbazi Poeziya Məclisi İctimai Birliyinin sədri Güllü Tomarlı idi.